Salyanda Muğan Babazanlı abidələrinin 2800 illik yubileyi keçirilib. Xoruz döyüşləri, ayrı-ayrı qrupların maraqlı ifaları, top atışları, atlı və motosikletçilərin keçidi izləyənlərə maraqlı anlar yaşadıb. Salyanda Muğan Babazanlı abidələrinin 2800 illik yubileyi təntənəli qeyd edilib. Tədbirdə millət vəkilləri, ölkəmizdəki səfirliklərin nümayəndələri, Mədəniyyət və Turizm Nazirliyinin, Milli Elmlər Akademiyasının nümayəndələri, ətraf rayon icra hakimiyyəti rəhbərləri, şəhər ictimaiyyəti nümayəndələri qatılıb. Bugün Salyanda çox böyük bir bayramdır. Bütün xalq buradadır. Salyan bizim böyük mədəniyyət mərkəzimiz olub və bugün də çox görkəmli İlm adamları ilə, sənət adamları ilə seçilir. Həm yerlərimi təbrik edirəm. Doğrudan da bu günləri hər kəsin üzündə böyük bir sevinç var. Hər kəs qürur hissi keçirir. Və mən də bu qürurdan ilhamlanıram təbii ki. Xor kapellası, mahnı və rəqs ansamblının maraqlı ifaları şənliyə qatılanlara xoş anlar yaşadıb. Yubiley iştirakçıları süvarilərin və motosikletçilərin müşayiəti ilə şəhər meydanına doğru yürüş keçiriblər. Sonda tədbir konsert proqramı ilə davam edib.